Hollandiya Azərbaycana və Türkiyəyə qarşı bir sanksiya tətbiq etmək istəyirdi. Bu məsələ hələ də qalır. Ümumiyyətlə, Azərbaycana qarşı sanksiyalar tətbiq olunarsa, Azərbaycan hökuməti nə etməlidir? Hollandiya gələndə mən fikirləşirəm ki, burada onların səhv bir məlumat aldığı nəzərə alsaq, tamam başqa bir məlumatları var idi. Sentyabr 27-sindən başlayaraq antiterror əməliyyatlarla bağlı, bu ikinci Qarabağ müharibəsindən bağlı. Və ona görə onlar belə bir qərar vermək istəmişdilər ki, güya bizə Azərbaycan hansı bir sanksiya tətbiq etmək. Amma sonra gördülər ki, yox, bu Ermənistanın belə deyək, anti-Azərbaycan təbliğatı idi və ona görə də öskindən daşındılar və bu gündə ümumiyyətlə o gündəmdə deyil. Əgər fikir verirsiniz, bu Macronun açıq şəkildə ermənilərin dəstək verilməsi və elə bu müharibə dövründə, bu 44 gün ərzində açıq şəkildə o Fransa həm Macron, həm Xarici İşlər Naziri açıq dəstək vermişdir ermənilərə. Müharibə qutarandan sonra Fransa parlamentin bura deputatlara gəldilər və artıq qaydandan sonra onlar deməli tam başqa cür deməli çıxışlar edirlər və Fransa parlamentdə digər deputatlara da belə tövsiyə edirlər ki, tələsmək lazım deyil, Azərbaycan bizim dost bir ölkədir bizə və s. tamam başqa cürdür. Yəni, Azərbaycan öz haqq yolunda idi, işğalda olan torpaqları azad etmişdi. Yəni, ona görə burada bilirsiniz yəni ki, bu ermənilərin təhribatları idi. Bu təhribatlar bundan sonra da hələ olacaq. Ümumiyyətlə, Azərbaycan hazır olmalıdır həm daxili, həm xarici təhribatlardan qorunmalıdır, hazır olmalıdır onlara. Bilirsiniz necə? Yəni ki, burada biz cəmiyyət olaraq 44 gün ərzində göstərdik ki, biz birləşə bilərik. Və mən hesab etmirəm ki, artıq biz rahat oturub, deməli, biz müharibənin qalib gəlmişik və rahat otura bilərik. Hesab edirəm ki, biz bundan sonra da bu məsələlərdə bir olmalıyıq, bir xalq olaraq və bütün təxribatların qarşısını almalıyıq. Fuad bəy, ümumiyyətlə, digər ölkələrin, beynəlxalq təşkilatların Azərbaycana qarşı təzyiqlərin hansı yerdədir bu müharibə ərəfəsində? Yox, təzyiqlər artıq, yəni ki... Yəni, bu müharibədən sonra, daha doğrusu. Müharibədən sonra mən hesab edirəm ki, heç bir təzyiq olmayacaq. İndi çalışırlar, güya indi bu ATT Minsk qrupun 3 ölkəsi, deməli, həm sədrləridir. Onların 2 ölkəsi, yəni Fransa və Amerika istəyirlər artıq aktivləşsinlər və bu deməli artıq bu siyasi dividend qazanmaq üçün artıq fəallaşıblar və müxtəlif formada bu qələbənin deməli nəticələrini öz xeyrinə istəyirlər götürsünlər. Burada sözsüz ki, həm normal münasibətdə qurmaq istəyirlər, amma sözsüz ki, təzyiq də edirlər. Amma mən hesab edirəm ki, artıq bu qələbə, heç qələbədən sonra heç kim buna şübhə edə bilməz. Biz və bundan sonra ümumiyyətlə mən hesab edirəm ki, heç bir təzyiq də olmayacaq. Biz öz torpaqlarımızı azad etmişik və artıq dövlət başçısının 1-2 rayona gedməyə, yəni Füzuli rayona orada səfər etməyə. Onu göstərdi ki, biz artıq orada bərpa işlərini başlayırıq və Şuşaya yol çəkdirilir. Bu ilk bir layihədir və bu layihələr bundan sonra daha da çoxalacaq. Çünki ayın 1-dən sonra məlum razılaşmaya görə deməli artıq bizim soydaşlarımızın ora qayıtması nəzərdə tutulub və bütün infrastruktur deməli, bərpa olacaq. Fuad bəy, lakin bəzi siyasətçilər qeyd edirlər ki, Rusiya sülh məramlarının Qarabağda yerləşdirilməsi ilə Rusiya həm də Azərbaycana bir siyasi təzyiqlər göstərəcək. Mən bu fikirlə razı deyiləm. Yəni, gəlin, 25 sentyabrda biz qayıtsaq, biz hamımız bilirdik ki, həmin o tarixdə bilirdik ki, ta ki biz antiterror əməliyyatları başlasaq,
Rusiya nə edə biləcək, misal üçün dəstək verəcək, qarışacaq, dəstək verəcək ermənilərə, qarışacaq bir məsələyə, necə ki 16-cı ildə olmuşdu aprel döyüşlərdə. Amma gördük ki, sentyabr 27-sindən başlayaraq Rusiya kənarda durdu və Putinin Rusiya dövlət başçısının sözləri olmuşdu ki, biz daxili işlə qarışmırıq Azərbaycanın. Ermənilər çox ümid edirdilər ki, Rusiya üçüncü tərəf kimi bura qarışacaq, ODKB-nin deməli qüvvələri girəcək bura. Amma Putin bir mənalı qeyd etdi ki, Azərbaycan ODKB-nin üzvü deyil, Azərbaycan bu daxili işidir, biz onun işlərini qarışmırıq. Əgər Ermənistan ərazisində nəsə bir baş versə, onda onlar fikirləşib nəsə bir deməli dəstək verə bilərlər. Və 44 gün ərzində deməli Rusiya öz mövqeyində durdu. Yəni ki, neytrallığı saxladı və elə dünən də Rusiya dövlət başçısının Putinin bir deməli bəyanatı olub ki, bu torpaqlar Azərbaycan torpaqlarıdır, yəni Qarabağ torpaqları. Yəni ki, burada mən hesab etmirəm ki, bu hansı bir təzyiq formasında olacaq. İkincisi, burada həm də Türkiyənin faktoru var. Türk sülh məramlılar da gəlir. Ondan başqa o qəbul olunan deməli bəyanatda qeyd olunub ki, 6 aya qalmış əgər hansı bir tərəf bundan imtina eləsə, deməli o sülh məramlılar artıq öz funksiyasını dayandırırlar. Amma mən hesab edirəm ki, bu heç bu qədər çəkməyəcək. Bu 2-3 il ərzində Rusiya sülh məramlıları oradan çıxacaq. Bəs Türkiyə sülh məramlıların Azərbaycan gəlməsi ölkəyə nə verəcək? Bu bir belə deyək, o həmin o sabitliyin qarantıdır. Bu burada iki dövlət qarant durub. Türkiyə və Rusiya. Yəni ki, Azərbaycan artıq bu azad olunan bölgədə deməli öz bizim dövlətimizin deməli bütün funksiyalar bərpa edir. Və burada da onlar qarant kimi dururlar ki, artıq Ermənistan tərəfindən heç nə deməli bir hansı bir təhribat olmayacaq. Əksinə 1-2-3 gün bundan əvvəl erməni separatçılar deməli 1-2-3 səhv etmirəmsə sülh məramlını, yəni Rusiya sülh məramlını deməli toqquşma zamanı öldürüblər və bir neçəsi yaralanıb. Yəni görürsünüz ki, artıq Rusiya sülh məramlılar da burada görürlər ki, hansı tərəf daha haqlıdır, hansı tərəf deməli bu həmin razılaşmanı pozur. Yəni ki, bu razılaşmanın qarantıdır. Fuad bəy, biz xarici jurnalistlərin reportajlarından görürük ki, Xankəndində yaşamış ermənilər artıq Xankəndinə qaytarılırlar. Lakin qondarma rejimin bayraqları, qondarma rejimin rəhbərliyi hələ də Xankəndini özlərinki olaraq bilirlər. Bu bircə yaşayış olandan sonra orada idarə etmə forması, yaşam şərtləri necə olmalıdır? Yox, bunlar hamısı təxribat xarakterdir. Mən yenə deyirəm, bu ermənilərin təxribat üsullarıdır. Buna uymaq lazım deyil. Artıq məsələ həll olunub. Dekabrın 1-dən sonra bizim soydaşlarımız qayıdır. Böyük bir kontingent, belə deyək də, 750 minə yaxın insan qayıdır ora. Və təkcə, belə deyək də, o Qarabağ ətrafı rayonları yox, Qarabağın özünə qayıdırlar. Həm Şuşaya, həm Xankəndinə. Və bundan qabaq da deyirdilər, bir belə şəkil qoymuşlar mətbuatda ki, deməli, Qondarma Respublikasının rəhbəri, deməli, sülh məramlılarından biri də şəkil çəkdirib. Bilirsiniz necə, bu sülh məramlı qüvvələr orada ona görədir ki, həmin bu separatçı qüvvələr oradan çıxartsınlar. Silahları yeri qoysunlar və çıxsınlar, deməli, Qarabağdan. Bu adam onlardan, deməli, görüşməlidir və onlara hər şeyi başa salmalıdır. Bundan qabaq da mən indi də qeyd etdim ki, 2-3 nəfər sülh məramlı həlak olub orada atışma zamanı. Bu adam gedib onlarla görüşüb və deməli bunlar bütün bu məsələləri deməli danışıb. İndi ermənilər bunu başqa formada deməli göstərirlər. Güya ki bu Qondarma Respublikasının rəhbəri görüşür və güya belə deməli rəsmi görüşlərdir. Bu qeyri-rəsmi görüşdür. Birincisi, ikincisi
Dekabrın birinden sonra bir səbirli olmaq lazımdır. Dekabrın birinden sonra bunlar hamısı öz yerini tutacaq və bilgə yaşayış, mən yenə də onu qeyd edirəm ki, bizim soydaşlarımız qayıdandan sonra 1-2-3 il ərzində heç orada qalan ermənilər qalmayacaq. Yəni onlar özləri çıxacaqlar və ona görə də mən hesab edirəm ki, heç o Rusiya sülh meramlılara ehtiyac qalmayacaq və sülh meramlılar da oradan tərk edəcəklər ərazini.